Azərbaycanda martın 11-də gözlənən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Bigaza verilən məlumata əsasən Bakıda və Absheron yarımadasında arıbər yağıntılı olacağı göstənilir. Martın 11-dən 12-sinə keçən gecə bəzi ərazilərdə qısa müddətə yağışın sulub qarla qarışıq yağma ehtimalı var. Nülaym şimal küləyi əsəcək. Havanın temperaturu gecə və gündüz 4-7 dərəcə isti, axşama doğru 3 dərəcəyə yaxın olacaq. Bakıda gecə və gündüz 4-6 dərəcə isti, Azərbaycanın rayonlarında arıb yağıntılı olacağı, dağlıq və dağətəy rayonlarda qar yağacağı gözlənir. Ayran yerlərdə intensiv olacağı ehtimalı var. Avanın temperaturu gecə 2-5 dərəcə isti, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq ölkəmizdə həyata keçirilən ardıcıl və geniş miqyaslı sosial islahatlar çərçivəsində sosial ödənişlərin, o cümlədən pensiyaların 2022-ci ilin əvvəlindən növbəti dəfə artırılması təmin edildi. Minimum pensiya 20% artımla 200 manatdan 240 manata çatdırılıb və bu artım 40 min şəxsin pensiyasında artımə imkan verib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat xidmətinin rəhbəri Fazil Talibov Trendin sualına cavabında bildirdi ki, o qeyd edib ki bununla yanaşı bu ilin əvvəlindən bütün pensiyaçıların pensiyalarında da artım olub